üçbucağın həllinə aid bir məsələ həll edəcək. Verilib ki, üçbucaq ABC-də AB bərabərdir AC-yə, bucaq BAD 30 dərəcə bərabərdir və AY bərabərdir AD olarsa, bucaq CDY-ni tapın. Bucaq CDY-ni bir X ilə işarə edək, bu X bucağını tapmaq lazım. Deməli, şərtlərə görə bu üçbucaq bərabər, yanlı üçbucaqdır, AB bərabərdir AC-yə. Bu bucaq da BAD bucağı 30 dərəcədir və AY ilə AD bərabərdir. Bu parçalar bərabərdir. Bu məsələni bir neçə üsulla həll etmək olar. Belə bir üsulla həll edək. AD-yə bərabər bir parça AB tərəfi üzərində ayıraq. AB AD-yə bərabər, AD-yə, AY və Y-yə bərabər olan bir parça burada da ayıraq. Tutaq ki, ayırdıq, bu düşdü bura. Bu nöqtə olsun bir M nöqtəsi işarə edək. AM bərabərdir AD-yə. Onda bu alınan üçbucaq, bu üçbucaq AMD üçbucağı olar bərabər yanlı üçbucaq. Deməli AD AM-ə bərabərdir. Onda bu üçbucaq bərabər yanlıdır. Bərabər yanlısa bu bucaqları tapa bilərik. Üçbucağın bucaqlarının cəmi 180 dərəcə. Onda bu iki bucağın cəmi olar 180 çıxılsın 30, yəni 150 dərəcə. Onda M bucağı bərabərdir. Bucaq M bərabərdir bucaq ADM-ə, bucaq ADM-ə. O da bərabərdir. Onlar 180 çıx 30. 180 çıx 30-un yarısı. Bu da olar 150/75 dərəcə. Bu oldu deməli 75 dərəcə. İndi bu bucağı da tapsaq, bu bucağı tapaq, bir də bu bucağı tapaq. Onda bütün açıq bucaqdan bu bucaqların cəmini çıxsaq, X bucağını tapa bilərik. Bunun işarəlik deyib, bu da bir Y-in işarəlik, bu Y bucağı. Bu isə olsun, bu iki bucaq bərabər yanlış bucaqdır, bunları bir alfa-nı işarəlik. Bu da olar alfa. Deməli, Y bucağı bərabər, bu Y bucağını necə tapaq? Əgər bu 75 dərəcədirsə, mən deyib tapdıq ki, bu bərabər yanlış bucağdır, AMD üç bucağı. Onda üç bucağın xarici bucağın xasiyyəsinə görə, BMD üç bucağında xarici bucaq özünə qonşu olmayan iki bucağın cəminə bərabərdir. Yəni, alfa üstə gəl Y, alfa üstə gəl Y bərabər olar 75 dərəcə. Y bərabər olar 75 dərəcə. Buradan Y bərabərdir 75 çıx alfa. İndi beta, bu bucağa baxaq. Bunu da bir işarə edəcək ki, bu da bir beta bununla işarə edəcək. Onda AD Y üç bucağı bərabər yanlış bucağıdır. Şərtdə AY və AD bərabərdir. Onda bu da olar bir beta bucağı. İndi əgər DYS üçbucağına baxsaq, DYS üçbucağı, AYD bucağı, yəni beta bucağı, DYS üçbucağının xarici bucağıdır. Onda beta üçün də yaza bilər ki, beta bucağı da özünə qonşu olmayan iki bucağın cəminə bərabərdir. Yəni, X və alfanın cəminə bərabərdir. X üstə gəl, alfaya bərabərdir. İndi bütün bu tapdığımız bucaqları qoyaq yerinə X-i tapaq. Yəni X bərabərdir, açıq bucaqdır bu bütün xətt, düz xətt. Bərabər olar X, bərabər olar 180 çıxılsın Y bucağının, çıxılsın Y bucağı, üstə gəl 75, üstə gəl beta bucağı. Buradan qoyaq yerinə Y və beta-nın tapdığımız ifadələrini qoyaq yerinə 180 çıxılsın Y-in yerinə tapdıq 75 çıx alfa. Üstə gəl 75. Və üstə gəl beta-da tapdıq X-də gəl alfa.
x üstte gel alfa. Bu da beraber olar 180 çıxılsın 75 75 150 alfa ilə alfa bir müsbət bir mənfi cəmləri olur 0 üstə gəl x bərabərdir açsaq mötərizəni 30 çıxılsın x deməli aldıq x bərabər oldu 30 çıx x-a x-i keçirdik bu tərəfə onlar 2x bərabər 30-a buradan da x bərabərdir 15-ə yəni 15 dərəcə deməli tapdıq ki x bucağı bərabər oldu 15 dərəcə cavab 15 dərəcə